Sahil metrosu karşısında sıxlıq müşahidə olunur. Bu barədə SİA'nın qaynar xəttinə məlumat daxil olub. Bildirilir ki, xüsusilə iş çıxışı saatı 6-7 radələrində metro stansiyalarının və qatarlarında ciddi sıxlıq müşahidə olunur. Şagirdlər, tələbələr və işdən qayıdan vətəndaşların eyni zamanda metrodan istifadə etməsi gərgin vəziyyət yaradıb. Metronun sahil stansiyasında yaranmış sıxlığın görüntülərini təqdim edirik. Thank you.